Azərbaycan Respublikası Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsi Ermənistan Təhlükəsizlik Şurasının katibinin Azərbaycanın Xancəndi şəhərinə qanunsuz səfərini şərh edib. Axara sözü gedən açıqlamanı təqdim edir. 2 sentyabr 2022-ci il tarixində Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Grigaryanın Azərbaycan Respublikasının Xancəndi şəhərinə qanunsu səfər etməsi Ermənistan tərəfinin növbəti təxribatıdır və iki dövlət arasında münasibətlərin normallaşması cəhtlərinə xələl gətirir. Azərbaycan və Ermənistan liderləri arasında Brüsseldə baş tutan növbəti görüşdən dərhal sonra Ermənistan rəsmisi tərəfindən məqsəd yönlü şəkildə atılan bu qanunsuz addım görüş zamanı əldə edilmiş razılıqlara kölgə salmaqla yanaşı, Ermənistan tərəfinin normallaşma prosesində səmimi olmadığını açıq nümayiş etdirir. Bu qanunsuz səfər Ermənistanın Azərbaycanə qarşı ərazi iddiasının olmadığı, suverenlik və dövlət sərhədləri prinsipləri qəbul etdiyinə dair bəyanatlarının səmimiyyətdən uzaq olduğunu göstərir. Bu həmçinin rəsmi İrəvan tərəfindən beynəxaq vasitəçilərin səylərinə hörmətsizlikdir. Ermənistan rəsmisinin təxribatçı addımını qətiyyətlə qınayır və vurgulayırıq ki, Azərbaycanın beynəlxalq sərhədlər çərçivəsində ərazi bütövlüyünə qarşı atılan hər hansı addımlar cavablandırılacaq.